Salam, əziz dinləyicilər, əziz gənclər, gələcək tələbələr. Siz bu günlərdə çox vacib seçim etməlisiniz. İmtahan nəticələrinə əsasən öz ixtisaslarınızı və universitetləri seçməlisiniz. Bu mərhələdə mən özümə borc bilirəm, sizə müəyyən məsləhətlər verim. Bildiyiniz kimi, hər il imtahandan sonra biz müvafiq jurnallar buraxırıq. Sizin seçiminizə töhfə vermək üçün kifayət qədər məlumatı sizə açıqlayırıq. Təəssüflər olsun ki, çox zaman gənclər özləri bu seçimi etmirlər. Və təəssüflər olsun ki, çox zaman bu seçimi hansısa kənar insanlara həvalə edirlər. Mən üzümü valideynlərə tuturam və xahiş edirəm ki, onlar məni diqqətlə anlasınlar. Bu seçim gəncin öz seçimi olmalıdır. Təbii ki, siz hər bir gəncə, ailə, valideynlər ona məsləhət verə bilərsiniz. Amma ixtisas seçimi zamanı, universitet seçimi zamanı gəncin öz istəyi də ən vacib bir amildir. Bildiyiniz kimi bizim qəbul qaydaları elədir ki, ümumi ballar iki hissədən ibarətdir. Bütün qruplarda birinci buraxılış imtahanının balları demək olar ki, bir bünövrə kimi əsasdır. Hər bir qrupda müsabiqə vəziyyəti fərqlidir. Təbii ki, mən hər bir qrupa aid olan vəziyyəti sizə açıqlayacağım. Hər qrupda ixtisasların sayı, plan yerlərinin sayı fərqlidir. Hər qrupda müsabiqəyə buraxılan insanların da sayı fərqlidir. Ona görə də xahiş edirəm, hər bir qrupda seçim eləyən gənc o qrupa aid plan yerlərindən, o qrupda qrupa aid olan abituriyentlər tərəfindən toplanan balların histoqramından tanış olsun. Biz bilirsiniz ki, 4 nömrəli abituriyent jurnalını hər il olduğu kimi bu ildə çap üzü görübdür və siz bu jurnalla mütləq tanış olmalısınız. Bilirsiniz, bu il bizim gənclər üçün kifayət qədər yeni ixtisaslar, yeni universitetlər açılıbdır. Hər bir universitetin öz tələbi var. Bütün bu tələblər jurnalda qeyd olunubdur. Və mən məsləhət görərdim, yeni universitetlərin qoyduğu tələblərlə həmi abituriyentlər, həmi onların valideynləri diqqətlə tanış olsunlar. Müəyyən universitetlər var ki, bu tələblər daha sərtdir. Ümumi müsabiqəyə buraxılmaq 200 baldırsa, elə universitetlər var ki, müəyyən ixtisaslarda daha yüksək bal tələb edirlər. Beləliklə, bu şərtlərlə siz tanış olub, öz seçiminizi daha dəqiq eləyə bilərsiniz. Bir məsləhətim də var və bu təkcə məsləhət deyil, eyni zamanda da xahişdir. Çox zaman kimsə fikirləşir ki, təklif olunan 15 yerin hamısını mütləq doldurmalıdır. Bu belə deyil. Siz istədiyiniz universitet və ixtisasları seçin. Hər il özəl ali məktəblərdə bütün qeydiyyat bitəndən sonra 500-dən 1000-ə qədər yer boş qalır. Çünki o yerləri kimlərsə qeyd eləyir, sonra isə gəlib qeydiyyatdan keçmir və orada oxumur. Qeyd eləyəndə, ilkin mərhələndə tam düşünmür ki, axı mən ora gedib oxumasam, nə üçün indi qeyd eləyim? Kimsə bəlkə orada oxuya bilərdir. Amma təəssüflər olsun ki, bu hallar ildən ilə təkrar olunur. Eyni zamanda da hansısa gənclər xaricdən təklif alıblar, xarici ali məktəbə qəbul olunublar. Amma buna baxmayaraq, Azərbaycan ali məktəblərinin ixtisas seçimində də iştirak edirlər. Qeydiyyat bitəndən sonra müəyyən olunur ki, həmin şəxslər qeydiyyatdan keçməyiblər. Düşünün, istəmədiyiniz ixtisası yazmayın. İstədiyiniz universiteti yazın. Ayrı ixtisası seçirsinizsə, əvvəlcədən düşünün ki, o ixtisas sizə uyğundur mu, yoxsa yox. Çox zaman belə seçim etməyi kənar insanlara həvalə edirsiniz. Mən məsləhət görməzdim. Çünki
hər bir şəxs, xüsusilə də ali məktəbi bitirmək istəyən şəxs müstəqil qərar qəbul etməyi bacarmalıdır. Müstəqil qərar qəbul etmək o da bir xüsusiyyətdir ki, gələcəkdə həyatda insan doğrudan da öz karyerasını qura biləcəkdir. Dördüncü ixtisas qrupunda verilən plan yerlərin sayı 4622 idirsə, onlardan dövlət sifarişli yerlərin sayı 3135-dir. Biz keçən illə müqayisədə görürük ki, bu ixtisas qrupunda da balların artması müşahidə olunur. Və əsas sual həmişə 4-cü ixtisas qrupunda TİB Universitetindən əlaqədərdir. Və təxminən keçid ballar TİB Universitetinə, TİB ixtisasına biz 600-ə yaxın balları gözləyirik. Ola bilsin 599, 98, amma ondan aşağı düşməyin ehtimalı çox azdır. Dövlət sifarişli yerlərin sayını biz götürsək TİB üzrə, burada təxminən çünki Naxçıvan Dövlət Universiteti də var və TİB ixtisası Seçenyev adına universitet də var. Təxminən 700 nəfər dövlət sifarişli yerlərdə oxuya bilər. Bu da balları biz götürəndə də təxminən 590 baldan yuxarı nəticə göstərənlər TİB Universitetində, dövlət sifarişli yerlərdə, TİB ixtisasında oxuya bilərlər. Ümumiyyətlə, dövlət sifarişli yerləri biz müqayisə etsək, müsabiqəyə buraxılan abituriyentlərin sayından biz görürük ki, 350 baldan yuxarı nəticə göstərən şəxslərin şansı var ki, onlar dövlət sifarişli yerlərdə ali təhsil ala bilsinlər. Rus bölməsində və Azərbaycan bölməsində TİB Universitetində plan yerləri ayrıdır deyə, müsabiqə birgə keçirilmir deyə. Rus bölməsində TİB ixtisasına biz təxminən 570-580 arasında keçid balları gözləyirik. Ola bilsin, biraz aşağı düşsün, çünki müəyyən şəxslər Seçenyev adına universitetə qəbul olunacaqlar. Amma 550-dən aşağı biz keçid balları gözləmirik. Dördüncü qrupda əsas yerlər, siz bilirsiniz ki, aqrar sahəyə aid olan yerlərdir. Təəssüflər olsun, hər il olduğu kimi həmin yerlərə müsabiqə elə də yüksək olmur və burada 400 baldan yuxarı nəticə göstərən şəxslər daha çox sonra kolleclərin ixtisas seçimi başlayanda TİB kolleclərinə gedirlər deyə və bunlar əsas qızlardır. Bizdə 4-cü qrupda çox zaman aqrar ixtisaslarda insanların görürük ki, insanların sayı çatmır və bu yerlər boş qalır. Amma bu il biz müqayisə eləyəndə demək 4752 nəfər buraxılıbdır müsabiqəyə. Plan yerləri 4622-dir. Biz görürük ki, bu nəticələri göstərən hər bir şəxs özünə uyğun olan aqrar ixtisasları da seçsə, demək olar ki, plan yerləri dolub, subbakalavrlara yer qalmayacaq. Amma mən fikirləşmirəm ki, bu belə olacaq, çünki bu abituriyentlər 4-cü qrupda ixtisaslarını TİB-lə bağlayırlar deyə bizdə aqrar sahədə də qalan yerləri subbakalavrların imkanı olacaqdır ki, onlar müsabiqədə iştirak etsinlər və 4-cü qrupa aid olan ixtisaslara onlar qəbul olunsunlar. Əziz gənclər, mən onu qeyd etmək istəyirəm ki, biz həmişə sizə dəstək olmağa hazırıq. Dövlət İmtahan Mərkəzi tərəfindən abituriyentlər üçün məsləhət mərkəzləri yaradılıbdır. Bu mərkəzlərin ünvanı Abituriyent Jurnalının 11-ci səhifəsində dərc olunubdur. Bakı şəhəri üzrə bizdə təxminən 9 dənə məsləhət mərkəzi var. Dövlət İmtahan Mərkəzinin bütün regional bölmələrində məsləhət mərkəzləri açılıbdır. Siz öz problemlərinizlə, öz seçiminizlə, ixtisas seçimi zamanı qarşılan
problemlərlə bu məsləhət mərkəzlərinə müraciət edə bilərsiniz. Orada xidmətlər pulsuzdur. Sizə lazımı professional məsləhətlər veriləcəkdir. Və mən yenə də sizə müraciət edirəm. Azərbaycan Dövlət İmtahan Mərkəzinin məsləhət mərkəzləri sizi gözləyir. Buyurun, gəlin, lazımı məlumatı əldə edin. Jurnal əldə etməyibsinizsə, jurnalda olan ixtisaslarla olan şərtlərlə həmin o məsləhət mərkəzlərində də siz tanış ola bilərsiniz. Çünki biz buraxdığımız bütün abituriyent jurnalları, məsləhət mərkəzləri nə biz göndərmişik və siz orada bütün məlumatları əldə edə bilərsiniz. Eyni zamanda da mən sizə məsləhət görürəm, bizim rəsmi saytımızı, rəsmi Facebook səhifəmizi, ümumiyyətlə sosial şəbəkələrdə olan bizim bütün səhifələri izləyəsiniz. Sizə lazım olan məlumatı yalnız rəsmi ünvandan əldə edəsiniz. Kiminsə sözünə görə öz talehinizi həll etməyin. Bu mühüm bir məqamda mən sizə uğurlar diləyirəm və ümidvaram ki, arzunuz çin olacaqdır.